Bərdədə ölümle nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Soğanverdilər kəndi arasında qeydə alınıb. Belə ki, 09 BX 278 dövlət nömrəli nişanlı Mercedes markalı yük maşını 99 RM 177 nömrəli VAZ 21015 markalı maşınla toquşub. Nəticədə VAZ 21015-in sürücüsü 40 yaşlı Abdullahev Müşfiq Mikayilov hadisə yerində ölü fakkla məğlə cinayət işi açılıb.